Nedir Thanksgiving? Ve bu hakkında malumat almak istiyorsanız Can bugün bu videoda ondan danışalım. Herkese selamlar ve bugün biz size sizinle Thanksgiving günü hakkında malumat vermek istiyorum ve Thanksgiving günü barisinde danışmak istiyorum. Ve nedir bu Thanksgiving ve biz neye göre, yani biz dedikdə Amerikanlılar neye göre bu bayram, Amerikanlılar ya Amerikadakılar neye göre bu bayramı keçirirlər. İki tane yani Kanadalılar da Thanksgiving keçirirlər ama bugünkü mövzumuz Amerikanlıların Thanksgiving'idir ve bu barada danışmak istedim. Ve mövzuya başlamazdan evvel ilk önce eğer kanalıma abone ol, yani yeni videolardan haberdar olmak istiyorsanız kanala abone olmayı unutmayın ve videonu beğenmeyi unutmayın. Gəlin başlayaq. Bugün size Amerika'da Thanksgiving'in necə keçirilməsi barədə danışacağım. Hətta nelerden ibarətdir və necə olur, hər bir şeyi sizə izah eləmək istəyirəm. Hər Thanksgiving hər ilin noyabr ayının son həftəsinin 4-cü günü keçirilir və bundan sonra Black Friday gəlir. Keçən dəfə Halloween barədə video çəkdiyimdə sizə bildirdim ki, Halloween yəni il sonunun ən birinci bayramıdır və bundan sonra bayramlar başlayır yeni ilə qədər və Thanksgiving də ən böyük bayramlardan biridir və dövlət tərəfindən rəsmi olaraq qəbul olunmuş bayramdır. Və Thanksgiving günü bütün dostlar, qohumlar, yəni tanışlar bir-birinə qonaq gedirlər və ən əsas yeməklər, müxtəlif yeməklər bişirirlər, şirniyyatlar bişirirlər, piroqlar bişirirlər, hətta bal qabaqdan belə piroqlar bişirirlər. Yəni, süfrə zəngin olur. Thanksgiving'in əsas yeməyi, yəni main yeməyi də hinduşkadır və bunun rəmzi də elə hinduşkadır. Hər il Amerikan xalqı 50 milyona yaxın hinduşka, yəni hər Thanksgiving, normal bir Thanksgiving günündə 50 milyona yaxın hinduşkanı tükətir, yəni 50 milyona yaxın hinduşka yiyir və bir uğurlu, yəni lucky hinduşka prezident tərəfindən bağışlanılır. Yəni bu Thanksgiving günü kəsilmir həmin hinduşka. Yəni həmin hinduşka bağışlanılır. Üzrlü sayın hinduşkalar, ancaq bir hinduşka bağışlanacaq. Və görək necə keçirirlər və nədən yəni yaranıb bu bayram və kökü nədir? Necə keçiririk bu Thanksgiving'i? Bəzilərimiz New York'daki Macy günü ilə keçiririk, Macy festivalı ilə keçiririk. Bəzilərimiz futbola, yəni bəzi Amerikanlar bütün gün futbola baxmaqla keçirir, bəziləri dua eləməklə keçirir. Yəni hər şeyə Thanksgiving, hər şeyə təşəkkür eləməklə keçirir. Və nədir bu Thanksgiving və necə başlayıb? 1621-ci ildə Thanksgiving ilk dəfə Amerikan İngiliz səyyahı və Amerikan yerli hinduları ilə görüşüb Massachusetts ştatından başlayıb və gəmilə İngiltərədən Amerikaya köçüblər. Yəni köçüblər deyəndə gəliblər və burada bir ingilis dili bilən hindu ilə, daha doğrusu bir anlaya bilən hindu ilə qarşılaşıblar və bunlar 3 gün 3 gecə yemək, içmək, qonaqlıq olub və əsas da yeməkləri hinduşka olub. 3 gün 3 gecə. Təsəvvür edin, bu mənim olacağım bir yerdir. Yəni qonaqlıqları sevirəm, yəni təbii ki 3 gün 3 gecə mən orada iştirak edə bilərdim səbə-səbə. Və bunlar 3 gün 3 gecə yeyiblər, içiblər və bundan sonra 1621-ci ildən sonra hər ilin o noyabr ayının 3-cü həftəsinin 4-cü günü qeyd eləməyə başlayıblar və bundan sonra da Black Friday gəlir. Bundan sonra bu bayramı qeyd eləməyə başlayıblar və Amerikanın yerli bayramı kimi, yəni rəsmi bayramı kimi qeyd olunur. Normal Thanksgiving-də katoliklər çox dua eləyirlər və çox thanks Allaha da, yəni base, yəni başlanğıc o görüşdən, qonaqlıqdan olmasına baxmayaraq katoliklər hal-hazırda Allaha dua eləyərək, yəni Allaha şükür eləyərək keçirir və mən də bu bayramı qonaqlarımla, dostlarımla keçirəcəm inşallah və hinduşkamız təbii ki sağlıq olsun, süfrəmizdən əksik olmaz və dualarımızla keçirəcəyik. Dualarımız deyəndə şükürümüzlə, şükran günü de türklərin düşürən günü kimi şükürümüzlə keçirəcəyik, şükür eləyərək keçirəcəyik. Və sizə də bu bayramda əgər keçirəniniz varsa,
Təbii ki, Amerikada olanlar keçirəcək. Yəqin ki, Azərbaycanda keçirəniniz varsa təbrik edirəm. Bir də ki, Amerikada hər kəs Şükran günündə, yəni Thanksgiving günündə hər kəs bir-birini təbrik edir. Kimsə atası, anası, yəni tələbədirsə, atası, anası uzaqdadırsa, babası uzaqdadırsa ona atkritkaya, yəni məktubca yazır əvvəlcədən və ya içinə hədiyə qoyur, göndərir poçtla və poçtlar bu sezonda çox məşğul olurlar və bir-birinə hədiyə gedib gəlməkdə, yəni uzaqda yaşayanlar bir-birinə hədiyə keçirir. Mən də yaşayışıma görə və bugünə kimi gəlib çıxdığıma görə şükür eləyəcəm. Yenə də eləyirəm. Sizə də təbrik eləyirəm. Qarşıdan gələn yeni ilinizi də təbrik eləyirəm. Hələ yeni ilə də çox var, amma biz burada hiss eləyirik. Artıq yolkalar falan qoyublar. Belə, Thanksgiving barədə bir balaca məlumat vermək istədim. Növbəti videom inşallah Black Friday haqqında olacaq. Görək necə girir, necə olur. Biraz onun haqqında ətraflı maraqlanıb, ətraflı video çəkəcəm. Videonu bəyəndinizsə, bəyəndim tuşuna klikləməyi unutmayın. Çox sağ olun, özünüzə yaxşı baxın hələlik.